Əmirli rayon icra heyəti rayonun Sarxanlı kəndində yaşanan su böhranına münasibət bildirib. Qeyd olunub ki, Bostəbə kanalında görülən işlərin vaxtında təhvil verilməsi istiqamətində tədbirlər davam etdirilir. Lahiyadan kənar bəzi işlərin icra edilməsi zərurətindən Sarxanlı kəndində son tamamlama prosesində gecikmələr olmuş, əhalini narahat edən bəzi məsələlərin həlli istiqamətində tədbirlər icra edilmişdir. Sözü gedən məsələ ilə bağlı adiətli dövlət orqanlarının nümayəndələri və rayon rəhbərliyinin iştirakilə sakinlərlə görüş keçirilmiş və görüş zamanı sakinlər tərəfindən kanallarda hər bir təsərrüvata ayrıca su çıxışının qoyulması tələb edilmişdir. Bildiririk ki, layihə üzrə qeyd olunan kanalın Sarxanlı kəndindən keçən hissəsinə 80 su çıxışının quraşdırılması nəzərdə tutulub. Sakinlərlə razılaşdırılmış bu çıxışlar da qurub şəklində onların torba sahələrinin suvarma suyu ilə təmin edilməsinə imkan verəcəkdir. Sakinlərlə səyyar görüş zamanı mütəxəssislər tərəfindən onlara izah edilmişdir ki, texniki şərtlər kanalın su ötürmə qabiliyyəti və kanalın istismar müddətinin uzun olması üçün əlavə müdaxilə və ya yeni su çıxışlarının qoyulması məqsədəuyğun hesab edilmir. Həmçinin yaxın vaxtlarda kanalın Sarxanlı kəndindən keçən hissəsində suyun verilməsi təmin ediləcəkdir deyə İmirli rayon icra hakimətinin açıqlamasında bildirilir. Xatırladaq ki, Bostəbə kanalında su 8 ay əvvəl kəsilib. Məqsəd Torpaq kanalının betonla əvəzlənməsi olub. Kanalda işlərin 1 ilin sonuna qədər yekunlaşdırılacağı deyildirdi. Amma indiyə kimi kanala su verilməyib. Ona görə də kənd sakinləri susuzluqdan ciddi problem yaşayırlar. Kanalda suyun kəsilməsindən sonra Həyət yanı və çöl təsərrüfatları susuz qalıb. Bundan başqa, həyətlərdəki su quyuları da qurumağa başlayıb. Bu da sakinlərin içməli su təminatında ciddi böhrana səbəb olub.